Uca-uca binaları göz oxşayan bu yerlər isti su kurortudur. Can dərmanı olan bu suyun qədrini babalarımız yaxşı biliblər. Elə isə həkim Akif Cəfərov nədən şikayət eləyir? Минеральная вода Истису по своим лечебным и профилактическим свойствам превышает всемирно известные карловарские воды. Но несмотря на это, на наш санаторий уделяется очень малое внимание со стороны руководящих работников. Müharibə və əmək veteranı İskəndər Alıyev. Bu binaları təxmini 25 il bundan qabaq tikib qurtarmışıq. Amma hansı səbəbə görə bunların belə yarım yiyəsiz, sahibsiz qalmağının onu məlum deyil ki, niyə bunlar sahibsiz qaldı. Axırıncı dəfə Kənd Tikinti Nazirliyi məşğul olubdu. Biz də üzümüzü o nazirliyə tutduq.